Bu toy olur ve Siyavuş Noruz sözsüz qanunu pozur. Əvvəlcə deyir ki, fikir verin. Daha doğrusu 20 gün əvvəl, bu hadisədən 20 gün əvvəl, bəlkə də bir ay əvvəl deyirdi ki, qanunu pozanlar iki qat artıq cərimələnməlidirlər. Cəzalanmalıdırlar. Cərimələnməlidirlər. Qanunu pozub cəzalanmalıdır. Bunu təkrarlayır, təkrar. Mən də bunun cavabını verdim. Dedim, əvvəl sən örgən, cəza nədir? Cərimə nədir? Qayda nədir? Qanun nədir? Allah elə hadisələri gətirdi ki, bütün hadisələr öz başına gəldi. Və bu dedi ki, əvvəlcə dedi ki, mən düz eləmişəm. Fikir verirsiniz, düz. Yaxşı, sən düz eləmişsən. Mən sual verirəm, əgər bunu başqa bir adam desiydi ki, mən düz eləmişəm, o nə gözləyirdi? Sözsüz ki, iki qat artıq cərimə, sonra cibindən bunu tank tapardılar, BTR tapardılar, qırıcı təyyarə tapardılar və bu adam sonra polisə müqavimət göstərərdi və gedərdi bir 3-4 il yatardı. Hansı ki, bu Siyavuş Noruzdan mən mənivət cəhətdən aşağı adam tanımıram Respublikada, bunun başına gəlməzdi bir hadisələr. Siyavuş Noruz dedi ki, əvvəl dedi, əcəb eləmişəm, yaxşı eləmişəm, düz iş görmüşəm. Eyni vaxtda, bir başda fikir verin, 5-6 fikir saxlamaq, bir-birini inkar edən fikir saxlamaq, bundan deyirlər anormallıq. Əvvəl dedi ki, yaxşı eləmişəm, bu bir. Sonra dedi ki, mən kişiyəm, şərəfim var, axsaqqaldır, məni çağırıb getməliyəm. Bu da iki. Artıq birinci fikrindən biraz inkar edirdi. Dedi, axsaqqaldır, məni çağırıb getməliyəm. Mən kişiyəm, şərəfim var, yəni kişilik qürurum var. Bu da iki. Üçüncüsü deyir ki, töhmət veriblər buna. Deyir, töhmət də, adam töhmət alar da. Artıq tam başqa fikir deyir. Bu üç. Sonra dördüncü fikir deyir ki, məni aldadıblar. Belə adamlar bizim içimizdə çoxdur, təsəvvürlüsü həddən artıq çoxdur. Bunlar hamısı eyni fikirdədir, hamısı bu cürdür. Mən heç şübhə eləmirəm ki, sabah hakimiyyət dəyişikliyi olarsa, deyərlər ki, biz çoxdan səni gözləyirdik, ey təzə gələn adam, onu da ətərini öpərlər.